ki, çox əl çatan olur qadın. Misal üçün, bir evin içidir də. İstədiyi vaxtda, misal üçün, əvvəl deyim ki, sevgili nişanlı olan vaxtda sərhədlər olur, da istək olur, amma artıq evdədir. Hər gün görürsən onu, haçan istəsən danışırsan. Bu ola bilər. Bəs mən sizə desəm ki, bir evdə də əl çatmaz olmaq olar. O necə olur? O zaman olur, nə vaxt qadının da özünə aid bir həyatı var. Özünə aid olan maraqları var. Ot siz çıxdınız, harasa getdiniz, kimdənsə vaxt keçirirsiniz, nəsə edirsiniz, nə hansısa işlə məşğulsuz. Maraqlıdırmı sizin yoldaşınıza hardaydın, nə etdin, nə iş gördün, hansı maraqlı insanları gördün? Sizin özünüzə maraqlıdırmı ona gəlib nələrisə paylaşmaq, danışmaq axşamlar? Misal üçün, hə, mən istəyir danışıram. Deyirəm ki, biz bu gün getdik filan kafedə, heç orada olmamışdım, çox xoşum gəldi. Nə bilim, bir başqa təşkilatdan nümayəndələr gəldi, onlarla tanış olduq. Onlar bu cür işlər görürlər. Məsələn, mən bölüşürəm, xoşlayıram. Ayrıca, ну вот iş bu sizi ailədən biraz ayırır. Biraz fərqli bir insansınız. Burada siz artıq işgüzar xanımsınız. Digər maraqlar, nə vaxt bizim hansısa öz ortamlarımız var, bizim dostlarımız var, hansısa podrugalarımız var, işbirliyi gördüyümüz insanlar var. Bəlkə də hətta analar, ну, sizin uşağınız var, onun sinif yoldaşları, qrup yoldaşları və вот burada da həmin bu qadınlarla özünüzə aid olan maraqlar. Sonra evin içində də kimsə indi bəlkə düşünüb, "A, yox, mənim işim yoxdursa mən maraqlı qadın deyiləm." Mən daha çoxunu deyə bilərəm ki, işi olanlar da bəzən maraqlı qadın deyillər. Əgər onlar yalnız söhbətləri gəlib dirənir dedikoduya, hansısa problemlərə, toksinlərə, nəsə oldu, nəsə olmadı və bu informasiya heç bir yenilik mənə gətirmir. Heç bir maraqlı sual ki, o, vau, doğrudan da belə də insanlar var, belə də yerlər var, gəl bəlkə biz birlikdə də gedək. O, doğrudan da sən bunu da bacardın, öyrəndin, mənə də göstər, bu da mənə maraqlıdır. Əgər bu heç bir yenilik mənə gətirmir, bu o deməkdir ki, mənə də bu maraqlı deyil. No, okey, sən danışdın, mən bir qulaqla dinlədim, bir gözlə telefon içinə baxdım və ola bilər. Sonra nə vaxt kişi evə gəlir və biz вот это вот hardaydın, neynədin, nə iş gördün, bəs mənimlə niyə danışmırsan? Sən heç vaxt mənimlə danışmırsan. Maman bilirsən neynədi, bacın bilirsən neynədi, uşaq bilirsən nə oldu? Və əlbəttə ki, burada da artıq həmin o maraq bitir. Çünki insan gəlir dincəlmək istəyir, istəyir huzur yerini tapmaq. Biz isə bəzən bunu verməyə bacarmırıq. Niyə görə? Ona görə yox ki, biz pis qızlarıq. Ona görə ki, biz öz içimizdə o huzuru yaratmırıq.